Samir bəy, ailəlisiniz? Bəli. Xoşbəxtsiniz? Çox. Niyə xoşbəxt olmasın bu xanım? Cavan xanımdır, niyə də olmasın ki? Xeyr, adam sevmək istəyir, adam sevilmək istəyir, adam xoşbəxt olmaq istəyir. Niyə də olmasın ki? Nədir bu elqaisti, nədir bu pakallar? Yox, elqaisti deməzdim, yox, yox, yox. Təbii ki, bu mənim fikrimdir. Mənzurə xanım öz-öz qərarıdır. Sabah gəlin paltarı geyinsə. Bax, biraz bundan öncə sadaladıqlarınız o kriteriyalar. Birində olsa. Gəlib sizi sevsə, siz də onu sevsəniz, qarb barmağınıza üzük taxsa. Bəli, xoşuma gəlsin. Ailə quracaqsınızmı? Niyə qurmuram ki? Gəlin paltarını geyinəcəksinizmə? Əvvəl deyirdim giyinməyəcəm, amma indi bəzi məqamları gördüm, o acığa giyinərəm. Giyinərsiniz? Bəli. Bəlkə övvatları da olar. Bəlkə övvatları da olar. Allahın möcüzəsinə inanmayan müsəlman deyil. Bəli, Allahın əsləfə, əlbəttə möcüzəsinə. Geçsin, amma gəlini çox olar. Kim niyə çox olar? Çox da gözəl yaraşar. Bəli. İşim deyən xandı maşallah. Bəli. Başa, bir dəqiqə, Samir, bu nə fikirdir? İkinci dəfə bir xanım gəlinlik geyinməməlidir. Valla nə bilim, İkinci bahar deyirlər, ay yoldaşı. İkinci bahar nədir? Yaraşdırmıram, mən belə deyək, amma geçsin. Bunu da qaytarmasın da var. Seyda Sayan getirir. Sən bəxtin açılıb, ha. İnan ol. Niyə? Vağzalısınız, orada xüsusi bir mahnı olacaq. İkinci baharda xüsusi mahnı olur. İkinci bahar. Əgər olsa, indi burada nağıl, biz nağıl danışırıq, əgər olsa. Sizə bir söz deyim, Mənzurə xanım, əsla nağıl danışmırıq. Hər xanımın bir sevdiyi var. Açıqlayıram bu hədiyə, bu qızıl, o gül, bu qızıl kimə gəlib, onu açıqlayıram.